Ermənistana məxsus daha 3 pilotsuz uçuş aparatı məhv edilib. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Oktyabrın 21-i saat 12:55-dən 13:30-a dək Ermənistan Silahlı Qüvvələrinə məxsus daha 3 taktiki pilotsuz uçuş aparatı Azərbaycan hava hücumundan müdafiə bölmələri tərəfindən aşkar olunaraq məhv edilib. Bu hallardan ikisi cəbhənin Füzuli istiqamətində, biri isə Tərtər istiqamətində vurulub.